Nərimanov rayon İcra Hakimiyyətinin təşkilatçılığı ilə bayram şənliyi təşkil olunub. Yumurtalar döyüşdürüb, rəqs edib oynadılar. İştirakçılar müxtəlif sahələr üzrə öz məharətlərini göstərdilər. Nərimanov rayon ərazisində yerləşən parkda İcra Hakimiyyəti tərəfindən sərgi və bayram konserti keçirilib. Sərgidə rayon ərazisində yerləşən məktəblər milli adət-ənənələrimizə uyğun stendlərlə çıxış ediblər. Konsert proqramı çərçivəsində müxtəlif tamaşalar və oyunlar təşkil olunub. Proqram çərçivəsində Novruzun simvolu olan Bahar qızı, Kosa, Keçəl, El Ağsaqqalı Dədə Qorqud parka gələrək şənliyə rəng katıblar. Daha sonra konsert proqramı bayram tonqalı gənclərin rəqsləri ilə davam edib.